18-ci əsrə aid və qədim memarlıq nümunəsi kimi dövlət tərəfindən qorunan Şəkinin qədim qala divarları qismən dağılmaq üzrədir. Dağıntılar əsasən divarın şərq istiqamətində nəzərə çarpır və bu istiqamətdə bir neçə yerdə bu cür uçquna rast gəlmək mümkündür. Bizimdir da bu, yəni bizim tariximiz, deyirsən tarixə təpik atarsan, tarix sənə topla atar. Uçub dağılandan sonra onu nə qədər bərpa eləsən, o həmin iş olmur. Hardasa 45 ildir hələ biz bunu remont eləmişdik, arxa divarları düzünə qalsa qaşağı hörüklər, yaxşıdır. Divarın uçması uzun illərdir təmir edilməməsi və zaman içərisində aşınmaya məruz qalması ilə əlaqələndirilir. Daha öncəki illərdə qərb hissədə dağıntılar qeydə alınmış və təmir edilmişdi. Ancaq şərq hissədə olan uçqunlar hələlik olduğu kimi qalır. Buna səbəb isə bərpa üçün yeni planın hazırlanmasıdır. Təsadüfi memarlar, təsadüfi daş hörküsü hörənlərlə qala divarının hörküsünü aparmaq qeyri-mümkündür. Agentlik tərəfindən müvafiq plan hazırlanır və yaxın gələcəkdə deməli həmin mütəxəssislərin rəyi nəzərə alınmaqla uçmuş hissələr bərpa restavrasiya olunacaqdır. Hazırda qoruq ərazisindəki digər abidələrin təmir bərpası üçün də plan hazırlanır. Layihəyə beynəlxalq mütəxəssislər də cəlb olunub. İKOMOS Beynəlxalq Təşkilatın mötəbər mütəxəssislərinin rəy və təşriflər əsasında hazırlanmış Yuxarıbaş Dövlət Tarix Memarlıq Qoruğunda olan mədəni irs abidələrinin təmir restavrasiyası haqqında məsləhətlər təlimat kitabçası da hazırlanmışdır. Bütün bunları nəzərə alan Dövlət Turizm Agentliyi tərəfindən qoruğun idarə olunması və qoruqda olan mədəni irs nümunələrinin təmir bərpa edilməsi haqqında müəyyən bir müvafiq konsepsiya işlərini hazırlanmışdır. Qoruq ərazisində görüləcək işlər tarixiliyi qorumaq və uzunömürlülüyü saxlamaq baxımından mütəxəssislərin iştirakı ilə aparılacaq. Xatırladaq ki, sözü gedən ərazidə Xan Sarayı, Tarix Diyarşünaslıq Muzeyi, Xalq Tədbiqi Sənəti Muzeyi və digər abidələr yerləşir. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Elmin Kərimov, İlkin Əlibəyev, Şəki.